Bəli, Xırdalan şəhərində isə anasının gəldiyini görmək üçün eyvana çıxan az yaşlı müvazinətini itirərək 12-ci mərtəbədən yerə yıxılıb. Qonşuların səyi ilə xəstəxanaya yerləşdirilən uşaq 14 gün komada qalandan sonra ayılıb. Hazırda vəziyyəti kifayət qədər stabil qiymətləndirilən az yaşlının müalicəsi tibb müəssisələrinin neyrotravma şöbəsində davam etdirilir. Xəstəxananın şöbə müdiri xəbərimiz vara bildirib ki, 10 yaşlı uşağın bəzi yerlərində sınıqlar var. Uşaq yaşadığı mənzilin 12-ci mərtəbəsindən yerə yıxılıb. Mən bura çatanda artıq uşağın vəziyyəti çox ağır idi. Yəni, öldü dedilər. Hər şeyə hazır ol dedilər. Uşaq həyata boylanmaq üçün, anası həyatda balaca uşağı gəzdirilmiş, ona boylanmaq üçün qalxıb pəncərəyə, əli sürüşüb, gəlib yerə. Daxil olaraq vəziyyəti kritik ağır idi. Çox sayılı travmalarla, pol orqan çatlamazlıqla bizdə müalicə aldı. Uzun müddət bu koma vəziyyətində qalmışdı bizim şöbəmizdə. Hal-hazırda vəziyyəti stabilləşibdir. Orta ağır qiymətləndirmək olar vəziyyətini. Nəzərə alırıq ki, bunun orqanizmi cavan orqanizmdir. Bunda bərpa funksiyaları mümkündür. Doğrudan da möcüzə baş verib sanki. Buradan valideynlərinə göz aydınlığı vermək də yerinə düşür.